Fərz edək ki, buradakı dairə bütöv bir tamı ifadə edir. Bu dairəni 1, 2, 3, 4, 5 bərabər hissəyə bölək. Bu hissələrin hər biri dairənin 1/5 hissəsini təşkil edir. Budur, 1/5, 1/5, 1/5 və 1/5. Gəlin bəzi hissələri rəngləyək. Verilmiş 3 hissəni rəngləyək. 1 hissə 2 hissə Budur, artıq 5-lik hissəni rəngləmişik və 5/3 hissə. Bu 3 ədəd 5-də 1 bir birlikdə nə qədər rəngləmiş hissə itdi? Biz tamın 5/3 hissəsini rəngləmişik. Beləliklə rənglənmiş hissə 5/3-dür. Burada yazaq 5/3. İndi isə gəlin sadə və maraqlı bir üsula baxaq. Yenə tamla başlayaq. Bəli, bu tamdır. Burada qeyd etdim. 1 tam. Bu dəfə 5 bərabər hissə əvəzinə 1 bərabər hissəyə böləcəyəm. Gəlin rəngləyək. 20 bir tamımızı, bir bərabər hissəmizi rəngləyirik. İndi neçə bərabər hissə rəngləmiş olduq? Xatırladım ki, bizim bir bərabər hissəmiz var idi və biz məsəl bu bir bərabər hissəmizi rənglədik. Bir tamı rənglədik. Ya xodda 1/1 bir hissəni rənglədik. Lakin siz bunu 1/1 bir ifadəsini heç yerdə eşitməyəcəksiniz. Beləliklə bu bir tamdır. Bütöv bir tam. Maraqlıdır. Bu hissəni yadınızda saxlayın. Burada bizim 1, 2, 3, 5'te birimiz var. Ve buna 5'te 3 deyirik. İndi bu bütöv bir tamdır. Bunu bir neçə dəfə tekrarlasak ne baş verir? Gəlin bunu köçürək. Burada başka bir tamım da var. Burada da başka bir tam. Ümumi bizim neçə tamımız var? 3 ədəd. 1, 2, 3 tam. Gördüyünüz kimi bu 3 tamın her birini renklemişim. Gəlin indi işaret edin. Burada bu üçünün birləşməsi 3'e beraber olacak. 3 tam. Ya xodda ədəd kimi düşünsəniz, bu 3 ədədini əks etdirəcək. Bəs bunu başqa cür necə ifadə etmək olar? Biz 3 ədəd 1/5-i götürdükdə bizə 5/3 verir. İndi isə 3 ədəd 1/1-i götürsək, biz bunu 3/1 vəyyə 3 adlandıracağıq. Gəlin 1/3 adlandıraq. Bu maraqlıdır. Buradakı sürətdəki ədəd məxrəcdən böyükdür. Lakin bu kəsr işarəsini bölmə kimi də düşüne bilərsiniz. Bu 3/1 olacaq və bizə 3 verəcək. Yaxta deyə bilərsiniz ki, 1/1 1 tamdır və mənim 3 ədəd tamım var. Beləliklə 1/3 bir və 3 bir-birinə bərabərdir. Gəlin bir daha əmin olaq. Burada ədəd oxunu çəkək. 3-ə qədər işarələyək. 0, 1, 2 və 3. 1 tam ədəd oxunda 1 vahid deməkdir. Bu bizə 1/1 verir. 1 vahid irəlilədikdə 1/2 olacaq. Gördüyünüz kimi biz hələ 2 vahid irəliləmişik və hər vahid 1/2-dir. Burada 1/2 elə 2-yə bərabərdir. 1 vahidi irəllədikdə 1/3 və ya 3 alırıq.